Ötən gün Qaradağ rayonu Qobu Park yaşayış massivi ərazisində 9 yaşlı uşaq küçə itlərinin hücumuna məruz qalıb. Ətrafdakı insanların köməyi ilə xilas edilən uşaq ağır vəziyyətdə kliniki tibbi mərkəzə yerləşdirilib. Gəlin süjeti izləyək. Burada dəfələrlə heyri hadisələr olubdu. Hadisə bu ərazidə baş verib, az yaşlı digər iki sinif yoldaşı ilə oynarkən itlərin hücumuna məruz qalıb, digər iki uşaq hadisə yerindən uzaqlaşa bilib. Uşaq deməli oynayan vaxtı 2-3 it tökür üstünə, 2 nəfər, 3 nəfər, ikisi qaçıbdır. Bu yaxınmış deyil, bunu yaxalayıblar. Uşaq çox pis yerə salıblar. Salamat yeri yoxdur, ancaq üz hissəsi yəni təmiz qalıb. Bütün bədən, baş, ayaq. Hamısı parça-parça. Qapında dövə anası evdə yoxdur. Uşağı da bizim qonşu var. Bir dənə kişi qutarıb, amma gec qutarıb. Sakinlər deyir ki, yaşayış massivində bu cür hadisələr tez-tez baş verir. Həyat sahibsiz küçə itləri ilə doludur. Keçən ildə belə bir hadisə baş vermişdi. Parkın içində bəli. Müraciət olundu, baxılmadı. Keçən il mənim nəvəmi də parkda parçalamışdı. Yəni o vaxtı səsimizə səs verilsəydi, aidiyyət orqanlar bundan maraqlansaydı, gəlib bir tədbir görsəydilər, bugün bu faciə baş verməzdi. Burada bu it əlindən tərpənmək olmur. Orada uşaqlar da oynadığı yerdə it tutdu. Bildirirlər o deyə, orada uşaq getdiyi yerdə cümdü tutdu, yıxdı yerə, əlindən cün aldı. Bir deyil, iki deyil. Sürü ilə hərlənir, burada bunun da körpəsi var. 9 yaşlı Anar Əliyev hazırda bədəni müxtəlif xəsarətləri ilə bir saylı kliniki tibbi mərkəzin reanimasiya şöbəsinə yerləşdirilib. Həkim deyir ki, uşaq xəstəxanaya daxil olarkən huşsuz vəziyyətdə olub və xeyli qan itirib. Başın üst tərəfində demək olar ki, dərisi qopmuş şəkildədir, soyulub. Bud nahiyəsində, ayaqlar nahiyəsində çoxlu, qollarında, çiyin nahiyəsində böyük və kiçik qopmuş, cırılmış yaraları var. Uşaq hal-hazırda aparata bağlıda olduğu süni şəkildə yatırılır. Bütün aşıları icra olunub. Hazırda uşağın vəziyyəti ağır qiymətləndirilir. Günəş Rızayeva, Diana Cəlali, Nurlan Şahbazov, Space Xəbər.